Elçin bəy, söylənilən fikirlərdən biri də ondan ibarətdir ki, Azərbaycan Avropa İttifaqı ilə azad ticarət və tərəfdaşlıq haqqında təklif olunan həmin o müqaviləni də imzalamayıb. Bu da indiki vəziyyətdə bizə təsir göstərir və nəticə etibarilə Rusiya bazarına üst tutmağa məcbur oluruq. Rublsa dəyər itirdiyinə görə artıq Rusiya bazarı ixrac üçün bir o qədər də cəlb edici olmur. İndiki mərhələdə, daha doğrusu sonraki mərhələdə bu məqamları düzəltmək üçün hansı addımlar atıla bilər Avropa İttifaqı ölkələrindən ticarət anlamında nəzərdə tutulur? Bəli, yeganə səbəb də o deyil. Mən sizə deyim ki, hətta buna qədər də Azərbaycan məhsulları bizdə qeyri-neft sektoru dedikdə, ən qeyri-mədən sektoru dedikdə, ilk növbədə ağla gələn kənd təsərrüfatı və onun emalı sektorudur. Və həmin sektor məhsulları Azərbaycanda Avropa İttifaqının, yəni bu qida təhlükəsizliyi məsələləri üzrə sertifikatlarını ala bilməyibdir. Və Avropa, baxmayaq ki, Avropa bazarı çox geniş bazardır və Rusiya bazarından da çox gəlirli bazardır. Nəinki oranın, hətta ona nisbətən daha yumşaq olan bu Birləşmiş Ərəb Əmirlikləri və Ərəb dövlətlərinin belə sertifikatlarını ala bilmədiyinə görə Azərbaycan yalnız çox rahat bazar olan və belə qida məsələlərində, qida təhlükəsində tələbləri aşağı olan həmişə Rusiya bazarına düşübdür. Mən hesab edirəm ki, bu məsələdə başqa ölkələrin təcrübəsindən əsaslanaraq deyirəm ki, bu məsələdə həmişə lokomotiv dövlətdir. Yəni ayrı-ayrı fermerlər, ayrı-ayrı kiçik istehsalçılar bunun öhdəsindən gələ bilmirlər. Dövlətin funksiyaları var. Həmin funksiyalardan biri də məhz bu cür ixrac kanallarını açmaq üçün, o cümlədən Avropaya açmaq üçün, o cümlədən Ərəb ölkələrini açmaq üçün həmin ölkələrin, yəni bazarlarından lazım olan qida təhlükəsiz sertifikatlarının növlərini öyrənib, onları Azərbaycanda tətbiq etməkdir. Hətta məsələ o dərəcədə acınacaqlıdır ki, məsələn biz fındığı çox rahatlıqla fındığımızı Rusiyaya ixrac edə bilirik. Ukraynaya ixrac edə bilirik, indi bu son hadisələri nəzərə almasaq. Amma Avropaya ixrac edə bilmirik. Avropaya dolayısıyla ixrac edirik. Türkiyə bizim fındığımızı alır, öz fındığı adı ilə öz fındığını qatır və onunla birlikdə Avropaya ixrac edir və görün biz arada nə qədər itiririk. Bu, yəni bu prosesdə nə qədər itiririk. Yəni fındıq çox rahat satıla bilən məhsuldur və onun sertifikatlaşdırılması da daha rahatdır. Digər qida məhsullarında daha, hətta biz fındığın öhdəsindən gələ bilmiriksə, yəni Rusiya ona görə sata bilir ki, Rusiya bir yaxud dediyimiz kimi qida təhlükəsizliyi tələbləri Azərbaycan özündə olduğu kimi çox da yüksək deyil. Yəni öz istehlakçılarını çox da qorumur. Və Azərbaycan özündə, yəni mən hesab edirəm ki, bu istehsal məsələlərinin, bu kənd təsadü istehsal məsələlərinin sertifikatlaşdırılması, həm özü yerli istehlakçıların üçün təhlükəsiz edilməsi, həm də ixrac üçün hazırlanması sırf dövlətin üzərində duran funksiyadır. Və dövlətin bu sahədə agentliyi də var. Məsələn, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi və s. Və nazirliklərimiz də var sırf bu sahədə. Bunlar indiyə qədər, yəni hələ ki qolunu çırmayıb, yəni işi, bu işi görməyiblər. Yəni rahat olublar. Mən hesab edirəm ki, onlar məhz bu işi görməlidirlər. Yəni kanallar açılmalıdır. Ondan sonra Azərbaycanın qeyri-neft sektoru və ixracı avtomatik inkişaf edəcəkdir. Yəni zordan subsidiyalardan onları yükləməklə ki, bu mütləq bu sektor inkişaf eləsin, amma qabağını boğmaq, bu atı arabanın arxasına qoşmaqdır.